yeni növ koronavirusun insanlar arasında ne için bu kadar suretle yayıldığı məlum olup, Bir gaz konkret aza istinadən haber verir ki, Minnesota Üniversitesi'nde aparılan araştırmaya göre COVID-19'un insan hüceyresine dahil olan çıxıntılı proteini SARS virusundan 4 dəfə kuvvetlidir. Araştırma zamanı virusun insan hücrelerine dahil olan üç hissəsinin 3D xəritəsi çıxarılıb. Məlum olub ki, virusun insan hüceyrəsinə daxil olan sivri uclu hissəsi 2002-ci ildə qeydə alınan SARS virusundan 4 dəfə güvətlidir. Elə məhz bu səbəbdən virus insan hüceyrələrinə 4 dəfə sürətlə daxil olur. Bu araşdırma onu sübut edir ki, virus yuxarı tənəffüs yollarına daha tez daxil olur ki bununla da müxtəlif vasitələrlə insanlar arasında daha sürətlə yayılır. Bundan başqa araşdırma nəticəsində bəlli olub ki virus insan bədənində qrip hüceyrəsi ilə birləşdikdə onun yayılması daha da sürətlənir.